psixoloji xidmət də bizim layihələrdən biridir, yəni strateji əhəmiyyətli layihələrdən biridir. Araşdırmalarımız, əvvəl müşahidələrimiz nəticəsində belə qənaətə gəldi, sonra araşdırma apardıq. Gördük, həqiqətən də psixoloji xidmətə ehtiyac var. Bilirsiniz, biz qərar verəndə beynimizlə, beynimizdəki məlumatlarla, informasiyayla qərar veririk və o informasiyanın təməlində duran bizə ilk baxışdan görmədiyimiz, fərqinə varmadığımız proqramlar var. Bu proqramlar bizim inanmalarımızdır, bizim dəyərlərimizdir ki, bunların əksəriyyəti təhsil prosesində yox, ailədə formalaşır, sosial mühitdə formalaşır. Belə çıxır ki, inamlar, inamsızlıqlar, dəyərlər, bunların hamısı bizim münasibətimiz, ünsiyyət qabiliyyətimiz, bunların hamısı daha fundamental proqramlardırlar və biz əsasən insanlarda onlara korreksiya verməsək, onların düzəlişini həyata keçirməsək, onların həyatda düzgün qərar verməsi çətinləşir. Çünki yeniyetmələr, bilirsiniz, birinci olan orqanizmində sürətli dəyişikliklər baş verir bu dəqiqə və onların bir çoxu bunun fərqində deyirlər sadəcə, buna baş verir. Onlar uşaqlıqdan yetkinliyə keçiblər və o situasiyanı sadəcə olaraq, yəni müvafiq marifləndirmə işi aparılmayıbsa ailədə və ya məktəbdə, onlar sadəcə həyatlarında nə baş verdiyinin fərqinə varmırlar və bu aqressiya ilə, qorxu ilə, inamsızlıqla və yaxud belə deyək də, sistemsiz davranışlarla müşahidə oluna bilər. Ona görə də bu sahədə abituriyentlərin marifləndirilməsinə, eyni zamanda valideynlərin marifləndirilməsinə ehtiyac var. Ona görə bu xidməti yaratmışıq. Psixoloji marifləndirmə sahəsində bir çox məqalələr dərc edirik. Sistemli fəaliyyət göstərən bloqumuz var, video materiallar orada qoyuruq, təlim xarakterli video materiallar. Eyni zamanda bilirsiniz ki, kütləvi informasiya vasitələrində çıxış edirik bu mövzularda, insanları marifləndirməyə çalışırıq. Bundan əlavə bu imtihan kampaniyasında da biz bir vasitə, telefon vasitəsilə psixoloji xidmət həyata keçirməyə başlamışıq. Bizim bilirsiniz, sosial media resurslarımız var. O sosial media resurslarının altında bizə suallar verilir, müraciətlər olunur, insanlar öz fikirlərini bildirirlər. Və bunda məzmun analizi deyilən bir metod var psixologiyada və bu şərhlərin məzmun analizinə baxanda görürük ki, orada bir çox abituriyentlərdə ciddi psixoloji marifləndirməyə ehtiyac var. Onlar vəziyyəti düzgün qiymətləndirə bilmirlər, nəzarətdən kənarda qala bilmirlər. İnsanın problemləri həmişə belə deyək, ekstremal vəziyyətdə, fövqəladə vəziyyətlərdə özünü göstərməyə başlayır. Hər şey normal olanda hamı bir-birindən normal ünsiyyət qurur. İmtihan da elə bir şeydir ki, insanların beynində belə bir təsəvvür yaranır ki, onların taleyi həll olunur burada. Əslində qalsa, onların burada taleyi həll olmur. Taleyi özləri həll edirlər, onlar hazırlaşma prosesində, təhsil prosesində, sadəcə onun nəticəsini burada görürlər. Belə adamlar da var ki, imtihanı aldığı qiymətlər onları sevmirlər, onların xoşuna gəlmir, bu onlarda aqressiya yaradır və cəmiyyətə qarşı yarada bilər, imtihanı keçirənlərə qarşı yarada bilər, öz valideynlərinə qarşı yarada bilər və onlar bu şəkildə adekvat davranmırlar. Ona görə psixoloji marifləndirməyə istənilən halda ehtiyac var, ona görə də bu xidməti biz tətbiq eləmişik. Xidməti nəzərdə tutmuşuq, xidmət göstərmə həm imtihandan əvvəl, həm də imtihandan sonra, orada da psixoloji məqamlar var. Amma əsasən bizə imtihanlardan əvvəl zənglər gəlir və stres xarakterli, stresin idarə olunmasından əlaqədar kömək istəyirlər. Müraciət edən uşaqlar da var, valideynləri də var. Hətta olub ki, ikisi bir yerdə müraciət edir. Məsələn, valideyn zəng vurur, sual verir, sonra biz deyirik ki, uşağa verin telefonu, uşağa verir telefonu. Yəni, bu şəkildə təbii ki, bizim psixologlarımız olaraq konsultasiya veriblər lazım səviyyədə. Amma məsələ burada belədir ki, bəzən stres heç vaxt situativ xarakter daşıya bilər, o kəskinləşə bilər həmin situasiyada. Deməzdim ki, sayı çoxdur, amma məsələn, müraciətlər olub ki, ona bilavası gəlib, yəni,
üzbəüz konsultasiya, daha uzun müddətli konsultasiya üçün müraciət olunurlar. Hal-hazırda bizim texniki imkanlarımız yoxdur bunu verməyə. Biz o internet səhifəsi vasitəsilə onlayn şəkildə video görüşlər təşkil olunacaq və psixoloqla konsultasiyaya ehtiyacı olan vətəndaş, abituriyent, tələbə ünsiyyət qurub orada, yəni belə deyək də, fiziki olaraq bir yerdən başqa yerə getmədən internet vasitəsilə, yəni geniş yayılmış təcrübədir və orada konsultasiya keçirə biləcək, onlara daha çox fəaliyyət göstərə biləcək, daha çox fayda verə biləcək, yardım edə biləcək. Hal-hazırda onun proqram təminatı işi gedir.